Salam değerli dinleyiciler. Yazın ki oxuyaq verilişinin hər buraxılışında sizə bir-birindən maraqlı, faydalı və eyni zamanda günümüzlə səsləşən yazıları təqdim etməyə çalışırıq. Biz həmçinin Azərbaycanın tarixi, xüsusilə də Azərbaycan Xalq Cumhuriyyətinin tarixi və bu cumhuriyyətə həsr edilmiş yazılarla sizə təqdim edirik. Bu dəfə də onlardan birini sizin üçün səsləndiririk. Dinləyin və dinlədin. Avropada, sonra Rusiyada 19-cu əsrdən başlanan maarifçilik ideyaları 20-ci əsrin əvvəllərində Azərbaycanda da yayılmağa başladı. Avropanın və Rusiyanın bir sıra ali məktəblərində təhsil alan yerli zadəcan, kübar ailələrin övladları bu ideyaları vətənə gətirmiş, əsrlərdən gələn milli mədəniyyətimizə, mənəvi əxlaqi dəyərlərimizə söykənərək xalqımızda milli dövlətçilik duyğularının oyanması işinə təkan vermişlər. Mirzə Fətəli Axundzadədən, Həsən bəy Zərdabidən, Nəriman Nərimanovdan və digər mütəfəkkir ziyalılardan başlanan maarifçilik ruhu milli dirçəlişimizə zəmin yaratmışdır. 20-ci əsrin əvvəllərində inqilabların, müharibələrin tüğyan etdiyi milli azadlıq hərəkatının genişləndiyi bir dövrdə xalqımız öz taleyi haqqında düşünməyə başlamış, əsarətdən xilas olmaq, müstəqil, azad yaşamaq, tərəqqi etmək, yeni cəmiyyət yaratmaq uğrunda mübarizəyə başlamışdı. Bu oyanış, dirçəliş müsəlman aləmində ilk dəfə olaraq odlar yurdunda Azərbaycan Xalq Cumhuriyyətini yaratdı. Milli dövlətçiliyimizin şərəfli tarixini parlaqlığı ilə əks etdirən Azərbaycan Cumhuriyyəti xalqımızın əsrlər boyu ürəyində bəslədiyi azadlıq arzularından yaranmışdı. Bu müqəddəs istəyi həyata keçirmək üçün nə qədər qurbanlar verilmişdir. 1917-ci ildə dünyanı lərzəyə salan inqilabi hadisələr Romanovlar istibdadına son qoyanda xalqlar azadlıq günəşinin doğduğunu zənn edib ayağa qalxdılar. Öz müqəddəratlarını təyin etməyə başladılar. Azərbaycan xalqı da bu inqilab məşəlinin işığında şərqdə ilk dəfə parlamentli milli demokratik dövlətini yaratdı. Bu sülhsevər dövlətə Azərbaycanın mükəmməl təhsil almış vətənpərvər ziyalıları başçılıq edirdilər. Hələ Oktyabr inqilabından əvvəl onların yaratdığıları məktəblər, xeyriyyə cəmiyyətləri, nəşr etdikləri qəzet və jurnallar xalqın azadlığı uğrundakı mübarizəsinə işıq saçırdı. Təsadüfü deyil ki, 1917-ci ilin fevralında çarizmin devrilməsi xəbəri Bakıya çatan kimi Azərbaycanın tərəqqipərvər ziyalıları Nəşr Maarif Cəmiyyəti adından 16 maddədən ibarət tərtib etdikləri məktəb haqqında məramnaməni Bakıda keçirilən Qafqaz müsəlmanlarının birinci qurultayına təqdim etdilər. Məramnamədə deyilirdi ki, bütün ibtidai məktəblərdə təhsil ana dilində aparılmalıdır. Təlim ümumi, məcburi və məcani olmalı, uşaqlar təhsilə 7 yaşından başlamalıdırlar. Hər yerdə pedagoji təhsil verən darül müəllimlər, qızlardan müəllim hazırlamaq üçün darül müəllimatlar açılmalı, məktəblərin xərci dövlət xəzinəsindən olmalıdır. Yüksək səviyyədə keçən bu qurultayda ilk dəfə qadınlar da iştirak edirdilər. Tiflis müəllimlərinin nümayəndəsi Sarı xanım Talışinskayanın, publisist Şəfiqə xanım Əfəndizadənin və Bakı Qadınlar Xeyriyyə Cəmiyyətinin üzvü Sarı xanım Vəzirovanın qurultayda iştirakları, alovlu çıxışları böyük narazılıqla qarşılandı. Cəhalətpərəslər qadının məclisdə iştirakına, xüsusilə çıxışına etiraz edirdilər. Azərbaycanın görkəmli ziyalıları belə çətin şəraitdə cahilliyə, mövhumata qarşı mübarizə aparırdılar, azadlıq amalını, xalqın gözünü açan maarif və mədəniyyəti təbliğ edirdilər. Bu dövrdə Cənubi Qafqazda vəziyyət çox gərgin və təhlükəli idi. Erməni millətçiləri bu vəziyyətdən istifadə edərək öz məkirli oyunlarını yenə də işə salmışdılar. Onların törətdikləri qırğınlar milli azadlıq hərəkatına ziyan vurur, Zəngəzurda, Qarabağda yüzlərlə Azərbaycan kəndi erməni talançılarının hücumlarına məruz qalır, Bakıda, Qubada, Şamaxıda soyqırımı zamanı on minlərlə günahsız adam evindən, yurdundan didərgün düşürdü. Erməni daşnaqları elə o zaman da min bir hilə işlədərək Azərbaycanın müstəqil dövlət olmasına maneçilik törədirdilər. Ziyalılarımız çox çətin şəraitdə milli azadlıq hərəkatına qoşularaq mübarizə aparırdılar. Bu işdə Azərbaycanın maarifpərvər qadınları da fəallıq göstərir. Bütün xalqı faciələrə son qoyulmasına çağırır, maarif və mədəniyyətin inkişafına səsləyirdilər.